Əziz tamaşaçılar, bərnamə həmbəsi insaniyə xoş gəlibsiniz. Bu günləri bu bərnamə şəhrivərin 22-sində, 1398-də zəbt olubdur. Bu bərnamə də əs 2000-ci bəxşidir. Bəxşi əvvəl bərnaməni qabaq hətmən tamaşa eləyibsiniz ki, kullar mədrəsənin açılmağının moridində və mərdumun vəziyyəti və mədrəsənin mədrəsəti. Bu moridlərdə biz söhbət elədik. Möhsin İbrahimi bizləndir və Mücədədən Möhsin İbrahimi bizləndir. Bu moriddə söhbət eləyək. Qəbul edin ki, Möhsin İbrahimi bərnaməyə dəvət edin, icazə verin, şuma telefon vardır, bunu elam edeyim siz üçün. 0044-751-371-44-28, mücədədən deyirəm 0044-751-371-44-28. Bu şuma telefonla bizlə təmasda ola bilərsiniz. Və icazə verin, bu müqəddəmə ilə Möhsin İbrahimi bərnaməmizə gətirək. Möhsin İbrahimi bərnaməyə həmbəs insaniyə xoş gəlibsiniz. Xoş olan bərnamə. Məsələn, mücədədən sizə xoş amət deyirəm və bu keçən bərnamədə bir miqdar söhbət elədik. Məzəbin mordində mədrəsədə, mədrəsənin açılmağı və mərdumun şəhriyə və ləvazım təhrir nəcür və bahalıq nəcür təsir qoyacaq bulan uşaqlarının mədrəsənin üstündə, getmənin üstündə. İcazə verin bu sualla idamə verək bərnaməmizi ki, kullən müəllimlər bu şəraitə etiraz eləyiblər, o cür ki, eşitmişik qozaşıda və xahani bu olublar ki, amıcıpərvəriş rayqan olsun və əxazi ki, amıcıpərvəriş eləyir, onun qabağında dərəz etiraz eləyir mərdumə deyiblər. Bu müəllimdən nə qədər ittilatız vardır və əyən bu nə cür olubdur, müəllimlərlə vəziyyətdə nə cürdür bu etirazlar ki, eləyiblər? Müəllimlər İran caməsində demək olar, keçən illərdə etirazlarıyla görsətdilər ki, pişrodurlar, moderndirlər, radikaldırlar. Vaqən cami İranın əvəz olmanın üçün təlaş edirlər, mübarizə edirlər. Müəllimlər keçən illərdə dəfələr etisab eləyiblər, təhsün eləyiblər, məclisin müqabilində və almış pərvərişin müqabilində sərasəri surətdə yığışdırıblar və şuar veriblər, xəstələrini elan veriblər və demək olar, müəllimlər o bəxş camiədə ki, eləyə biliblər mübarizələrin sərasəri surətdə idamə verələr. Müəllimlər çox mühüm əsası xəstələri qoyublar camiənin müqabilində, əz cümlə amuzeş rayqan çox mühümdür. Amuzeş rayqan, yəni milyonlar, dedim 20 milyon fərd danışanımızın rabitəsində danışırıq. Mühüm bir dənə xəstədir camə, alıcı rayqan, müəllimlərin etiraz gərək əmniyyəti olmaya, müəllimlər gərək zindandan çıxala, azad olala, mədrəsələrdə gərək məzhəb dəxalət eləməyə, müəllimlər bu xəstələri qoyublar camənin müqabilində, dəsmozlar gərək yuxarı ola, xətfərdən yuxarı ola, o bazı şəhsdə gərək xətfərdən yuxarı ola müəllimlər rifatda yaşayalar. Bunlar müəllimlərin xəstəsidir. Müəllimlər demək olar, bu keçən illərdə İranda vəsi surətdə mübarizə qabağı aparıblar və çox da təsir qoyublar fəzai siyasi cami İranda. Mədrəsənin vəziyyəti İranda bilirik ki, o cür ki, quzarışlərdə vardı, filmlərdə görürsün, əxbarlarda oxumuşuq və görmüşük neçə illərdir ki, şərait çox vəziyyətli mədrəsə, əzlazı saxtımani, əzlazı buxari ya bu cür şeylər. Bu əmniyyət mədrəsə nə qəd əhəmiyyəti var və Cümhur İslami nə qəd məsələyə əhəmiyyət verir? Bura Cümhuri, biz Cümhur İslamidən danışırıq. Cümhur İslamidə uşaq, arvad, kişi, kullan insan hesab olmur və insanın əmniyyəti mütləqən mənası yoxdur. Uşaqların burada demək olar, mütləqən də mənası yoxdur. Uşaqlar insan hesab olmurlar. İranda 125 min hududən mədrəsə var. Hükumət İslaminin məqamlarının amarının əsasında bu 120 min mədrəsənin içində 80 mini koləncidir, təxribidir. Yəni 80 min mədrəsə var ki, hər ləhzə sadə yer titriməklə səhvi belə uşaqların başının üstündə döşüləcəkdir. Yəni gərək bu mədrəsələr təxrib ola və üstündə biləxərə mədrəsə düzələr və əsası modern və müqavim standardına.
bu medreselerin içinde hududen 50-60 mini Bukhari tekçeyi vesla getireyim, Bukhari getireyimle kışta vesla islendirilə medresemi. Hemen Bukhariler Çişinabad'da gördük, ne cür ot tuttu ve 29 damışamız ne vəziyyətlə yandılar ve ikisi fikirlerin kurbanı oldular, öldüler o zaman. Ve elbette o bir tane haberi çok zahidanda da tezden medrese yandı, 3 tane, 4 tane uşaq yandı ve falan. Bu mədrəsələr bu vəziyyətdədir. Yəni, istəyirəm deyəm ki, 120 neçə min mədrəsənin içində çoxu mədrəsə bir mənayı vaqi kələmə deyil. Əmniyyəti yoxdur mütləqən. Yəni, 13 milyon danışanımızın çoxu bu mədrəsələrdə yaşayırlar, bezlə, təhsil edirlər ki, hər dəhsə xətərdə, canları xətərdədir. Sistan mədrəsəsində fəqət 800 dənə mədrəsə var kəpərin içində. Yəni, uşaqlar kəpərin içində. Neylə düzəldiblər, orada dərs oxuyurlar. Və əlbəttə çox mədrəsələr var ki, Beyslan mədrəsə səngisin qoyublar, uşaqlar neçə dənə daş qoyublar, o daşlar məsələn klas əvvəldir, o biri daşlar yəni klas doğumlu vəziyyətdə yaşayırlar. Və calibdir, bu dərdina ki, vaqən, şərmavərd demək olar ki, bu həmin hükumət İslamidir ki, fəqət bir dənə budcəsi, Ayətullahul Uzma şeyin, bir-biri adı yadımdan çıxıbdır, o qədər ayətullahlar olublar. Kitabxanasının və fəqət budcəsi nəcər qoysalar, yüzlər mədrəsənə eləyə bilirlər, təmir eləyələr. O budcə ki, keçən il fəqət nəhatay məzhəbi, məsələn, əz cümlə mərkəzi nəşri asari imam, imamın müzəxrafatı münəzzəm təcrid çap edirlər, fəqət Yahuzi Elmiyyə imam cümlələrin budcəsi, fəqət o budcələrin %1-i ilə eləyə bilərlər, tamam mədrəsələr kamilən nosazlıq eləyərlər və uşaqlar əmniyyətdə yaşayarlar. İstəyirəm deyəm ki, dərdinaqdir, fəcidir vaqən mədrəsələrin vəziyyəti az lazım təmin və əmniyyət, uşaqların əmniyyəti. Bəli. Ehtiyat ləhazdan mədrəsə nə vəziyyətdədir? İranda biləxərə ehtiyat camiədə çox yuxarıdır. Mədrəsədə nə şərait var? Bəli. Bilirik ki, İranda ehtiyat bidad edir, kullən. Ehtiyat bidad edir. Ehtiyatın sinni gəlib aşağı alan olub 13-14. Vaxt deyirik ehtiyatın sinni gəlib 13-14 olub, yəni mütəvəssitə danışanımızların çoxu dərgirdilər. Hükumət İslamı özü amar veribdir. Əlbəttə, Hükumət İslamının amarların gələk hətmən zərb edir. Neçə, 3-4-də zərb edir, hətta vaqiyyəti neçə üçün qətən yalan deyir. Öz nəfinə və mərdimin zərərinə yalan deyir. Özlərinin amarının əsasında %2 danışanımız ya mötaddırlar, mötad olublar, ya ehtiyada çəkiləcəklər, yəni yaxındırlar. %2, yəni hududən 13 milyonu hesab eləsə, yəni hududən 260 min danışanımız. Bu, bir dənə faciədir İranda. Faciədir, yəni uşaqların 260 mini hükumət İslaminin hətta yalan amarların əsasında ki, qətən bundan da çoxdur, ehtiyada çəkiliblər, yəni rəsmən mötaddırlar, həşiş, qrəs, şişe və qol ki, İranda çox xətərnəkdir və hətta heroin bu vəziyyətdədir və bu faciədir və bu dərdinəkdir. Niyə bu cürdir? Bir dəlili qətən fərq fəlakətdir İranda, roşəndir, vəli bir dəlilə budur ki, uşaqlar mədrəsələrdə şad yaşamırlar. Uşaqlar o mədrəsədə nə vərziş, mənzum cür və cür təfrihat, hünər, musiqi, üzmə, şina, cür və cür təfrihat ki, dünyanın mədrəsələrində biləxərə uşaqlar onun tərifi ilə şad yaşayırlar. Mədrəsə uşaqlara şad mühitdir. Və vəxt mədrəsə bu vəziyyətdədir, uşaqlar özlərinə həml edirlər. Uşaqların xəllaqiyyəti ibtikarının müqabilində sistem amuzuş və pərvəriş dayanıbdır. Uşaqları qəm, qüssə, matəm, əza bu vəziyyətdə saxlayır və roşan ki, bu vəziyyətdə uşaq istəyir özündən çıxa, besla eləyənmir ibtikarın, besla xəllaqiyyətini görsədə və özünə həmin edir ki, ehtiyat bunun bir dənə cəmbəsidir. Bən. Müzrəm əmin, iki mühüm məsələ qalıbdır və bizim təxminən 4 dəqiqə yarım vaxtımız var. Əvvəlinci məsələ budur ki, amuzuş, pərvəriş ana dilinə bu moritə nə fikir eləyirsiniz? Nə nəzəriniz vardır amuzuş, pərvəriş ana dilinə olsun?
زمانımız azdı bu haftada ben çok danışmışam bilahare yazmışam so qətən gərək İranda o mühitlərdə ki uşaqların ana dili farsı deyir ibtidai qətən gərək öz dillərində ola çün uşaq o zamanda ki ibtidai klası başlayır mühümtərin ləhzi besla təkvini şəxsiyyətdir uşağa mühümtərin besla təzad mədrəsə ki uşaq rabitəyə ehsasi və atifi və insansın orada başlayır əgər ana dilindən məlum ola o dil ilə istəyə dərş oxuyar ki, o dili bilmir ki, ən bu maniyyədir uşaq şükufa ola xəllaqiyyətin görsə də və əvatifi insansın və biləxərə istirəmdən kullən o cür ki, təvanalığı və istedadı vardır, o cür o mədrəsədə bizla həm dərs oxuyar, həm zindəqanını verir. İkinci sual da biraz elə həmən cür rəbd var bu mövzu ki, həlan söhbət elədik. Əyəm cami sosialist ola, ya cami ideal ola və bir dənə sukular bir hükumət ola, mədrəsə amızış pərvəriş, sistem amızış pərvəriş nə cür ola bilər? Bir dənə insani camiədə, bir dənə sosialisti camiədə, bir camiədə ki, məbnası insandı, amızış pərvərişin mərkəzi sigli ya əsası fəlsəfəsi gərək insan ola. İnsanın saadəti, insanın xoşbəxtliyi, danışamızın burada deyim, danışamızın və danışının xoşbəxtliyi, şadlığı gərək ola. Və bunun xəllaqiyyətin şükufa eləmək gərək ola. Əgər bu məbna olsa ki, bir sosialisti camiədə qətən budur, bir insani camiədə qətən budur, onda tamam bu sistem ki, bu fəzi sistem ki, ələn var İranda, zirbinadan gərək əvəz ola, kamilən gərək ziroru ola. Əgər belə bir sistemdə almış pərvərişin müşəxəsəsini istəyəm deyəm, hər şeydən qabaq almış pərvərişdə məzhəb mütləqən gərək dəxalət eləməyək. Məzhəbi gərək danışqahdan səhlidir, ibtidaidən ki, qətən gərək süpürələ, çıxardala işləyə, məzhəbin nəxşi olmayaq. İkimincisi, danışamızlar gərək orada elm öyrəşələ, danış öyrəşələ, üçüncüsü danışamızlar orada gərək asayişda, rifahda, əmniyyətdə, fərağ balla təhsil eləyələ və şadlıqda təhsil eləyələ. Əgər bu insani camidən danışıq qətən mədnası budur və əlbəttə tamam o şeylər ki, hükumət namidə mədrəsələrdə görürük, hamısı, demək olar mütləqən hamısı gərək zidir oğla. Xub, Məhsin İbrahim, əlan bu vəziyyətlə ki, vardır mərdum, eləyən millər uşaqlarını mədrəsəyə yollayırlar, həm baxalığa görə, həm özlərinin ehtiyacı var, zindəqanlıqdan da kömək xərcləri olsun, həm də vəsailə və şəhriyə, vəsailə təhrir və bunlar şeylər. Bu bir qisməti qəziyyədir və kullən, biləxərə, ehtiyac işarə elədiniz camiədə, mədrəsədə kullak eləyir. Bunların hamısının müqabilində mərdum əlan nə pişnadız var, nə gərsinlər, nə xastəni qoysunlar Cümhur-İslamiyyənin olmaq ilə. Xob, Cümhur-İslamiyyənin gedəndən sonra o camiə ki, təsvir elədiniz camiə insani, xob, imkan pəzirdir. Vələ əlan Cümhur-İslamiyyənin olmağında mərdum nə cür uşaqlarının həqqindən dəfə eləsinlər? Mən fikir edirəm, müəllimlər etirazlarında yol göstəriblər. Əgər müəllimlərin etirazlarına baxsaq, şuarlarına baxsaq, xastələr ki, qoyublar camiənin müqabilində onlara baxsaq, kamilən yol göstəriblər və bilirik ki, müəllimlər əlan başlanıbdır, mehr qaba gəlir, təzdən istəyirlər, fərahan veriblər, başlayırlar, etiraz edirlər. Mən qalaq söhbətlərdə dedim, müəllimlərin xastələri nə mənədir? Əsli xastələri budur ki, amuzuş və pərvərək gərək qalayı olmaya, gərək tapışdırılmaya, quldarların əlindəki amuzuş və pərvərişin təriqi ilə elə bilir, noxud satırlar, yer almasadırlar, bu yolundan da qul qazananlar. Uşaqların sərnəvişini gərək verməyəsən biznesin və sərmayədarların əlindən. Bir xastələri budur, qalaya gərək olmaya, amuzuş və pərvəriş gərək tamam uşaqlara rayqan ola, məccan ola. İkimizi xastələr budur, təkid edirəm, bu çox mühümdür. Məzhəbin mütləqən gərək dəxaləti olmaya, amuzuş və pərvəriş gərək sekular ola. Üçüncü xastələri budur ki, danış amuzlar kamilən gərək əmniyyət ehsas eləyələ mədrəsələrdə. Yəni, mədrəsədə müəllim və mühit mədrəsi gərək əmn ola. Dördüncü xastələri budur ki, gərək tamamı mədrəsələr, klaslar əmn olala ki, danış amuz bu vəziyyətə düşməyə.
Və tamam o bərnamələr ki, hükumət sınavı qoyub, malla göndərir mədrəsiyə, ya məsələn, Rahiyan Nur adında aparır uşaqları cibhələrə və bəlli eşitmişik xəbərlər, nəcəri öyü uşaqlar. Bunların hamısı gələk dəyişilər. Dəyiqə. Mənim nəsə, xanəvadələr gələk müəllimlərə kömək edəyələr və camiə gələk müəllimlərin bu xəstələrinə qoşula, kömək edəyə ta hükumət İslamiyyə fişar gətirilər və təğirat, bu təriqlən təğirat verilər. Dəyiqə. Bəli, çox məmnun Məsr İbrahimi, çox xoşalıq ki, siz bizim bərnamədə, bərnamə həmbəsi insanidə şirkət eləmişdiniz. Çox məmnun Məsr İbrahimi. Əziz tamaşaçılar, bərnamə həmbəsi insanı tamaşa edirdiniz, bərnaməmizin axırına yetişdik günləri və gələn bərnaməyə qədər siz üçün şirin gecələr, şirin günüzlər arzulayırıq.